Mənim bildiyim və dünən aldığım informasiyaya görə 5 milyondan yuxarı insan vaksinasiya olub. Onun 3 milyonu birinci mərhələdir, 5 milyon isə iki mərhələdir. Belə bir rəqam var. Sual olunur, Azərbaycanda nə qədər əhali var? Və bu demək olar ki, əhalinin 95% demək. 95% vaksinasiya olub. Rəqəmlər bunu deyir. Vaksinasiya, bəli, 5 milyondan artıqdır. 5 milyondan 470 çoxdur, 5 milyondan yuxarıdır. 5 milyondan yuxarı insan vaksinasiya olunub, 18 yaşına çatana qədər də vaksinasiya olunmur, 18 yaşından yuxarı insanların da sayı 5 milyon 500 mindən artıq deyil. Nə qədər adam vaksinasiya olunmalı? Bəs kim, daha kim vaksinasiya olunur? Harda olunur və niyə? Niyə növbələr var? Nə növbəsidir bu? Harda gedir bu vaksinasiyalar? 5 milyon 500 minə yaxın, 5 milyon 400 minə yaxın vaksinasiya olunur. Bəli. Bəs yaxşı bu növbələr nədir? Bəs bu, kim olunmuyor vaksinasiya? Cəmi 100 min adam olunmuyor vaksinasiya. Nədən söhbət gedir? Nə ajiyyatajıdır bu? Bəs kimi hara buraxmırsınız? Bəs ya dediyiniz məlumatlar saxtadır? Qəbul etməlisiniz. 5 milyon 500 min Azərbaycanda 18 yaşından yuxarı vətəndaş var. Azərbaycan Statistika Komitəsi, Azərbaycanın Mərkəzi Seçki Komissiyası bu rəqəmi rəsmən verir. Siz də 5 milyon 400 neçə min adamın vaksinasiya olunduğunu qeyd edirsiniz. Birinci və ikinci doza. Onda kim qaldı? Kim qalıb? Bəs gedin bugün poliklinikalara, gedin bugün ayrı-ayrı yerlərə, bu növbələr kimin növbəsidir, nə növbəsidir? Hə? Kim alladırsınız? Bu birinci tərəf. Məsələn. Məsələnin ikinci tərəf. Vaksinasiya olunan 5 milyon 400 min adamdırsa, niyə yoluxma sahibi bu qədər artıb və 12 nəfər ölüm var? Bu günləri 1736 yoluxma. 1736 adam yoluxubsa, 1736 adam qalan 100 min vaksinasiya olunmamış adamın içərisindən mi yoluxub? Hə? Vaksinasiya olunanlardan da ola bilər. Vaksinasiya olunanlardan olunubsa və vaksinasiya əhalinin 98% az qala vaksinasiya olunubsa, bu çox ciddi rəqəmdir, ay, çox istərdim jurnalistika bunu araşdırsın. Adamlar rəsmi qaydada iddia edir ki, 5 milyon 400 min adam vaksinasiya olunub. Kim qalıb? 5 milyon 500 min əhali var. Hələ bu 5 milyon 500 min rəsmi statistikadır. Bu rəsmi statistikadan Azərbaycan vətəndaşı olaraq nə qədər adam xaricdədir? Ən azı, ən azı bu cür ifadələrlə qeyd etsəm, ən azı 1 milyona yaxın Azərbaycanlı o 5 milyon 500 mindən ölkə xaricindədir. Haradan almışsınız bu rəqəmləri? O zaman belə çıxır ki, bu rəqəmlər də saxtadır. Bu rəqəmlər, birinci bu rəqəmlər saxtadır. Azərbaycanda bugün bu məsələlərə diqqət etmək lazımdır. İkinci, dediyin rəqəmdə düzdür, statistikada düzdür. 5 milyon 400 min adam vaksinasiya olunur. İndi sual verirəm. Vaksinasiya olunan dövrdə artım bu qədər çoxdursa, 12 nəfər ölüm varsa, səbəbini araşdırdınız mı? Niyə baş verirdi bu? Bəli, çox önəmli. Demək, vaksinasiyanın mahiyyəti nədən ibarətdir? Niyə olub bu? Niyə adamlar ölür? Verdiyiniz vaksinin keyfiyyəti mi? Verdiyiniz rəqəmlərin saxtalığı mı? Yoxsa vaksinin heç bir əhəmiyyətinin olmadığı? Bu ikinci məsələdir, ikinci araşdırılmalı məsələdir. Üçüncü məsələ, sən insan sağlamlığı üzərində qərar verə biləcək adam deyilsən, kimsə deyil, konstitusiya bunu kimsəyə vermir. Kimsəyə sağlamlığı üzərindən qərar verib də adamları nəyəsə məcbur etmək olmaz. Mən vaksinasiya olunmuram. Mənə kimsə qadağa qoyursa, mən məhkəməyə müraciət etməliyəm. Niyə siz mənə qadağa qoymalısınız? Mən xəstə deyiləm. Gedirəm, hansısa bir yerə gedəndə. Covid pasport alıram. Özümü də xəstə hiss etmirəm. Covid pasport, mənim COVID-im, Covid testimdə, üzr istəyirəm, pasport dedim. Covid testimdə yazılır ki, bu xəstə deyil. Siz məni nə ilə təhdid edirsiniz? Siz məni necə mola, restorana, filana qoymaya bilərsiniz? Hansı qanuna əsasən? Qanunun adı nədir? Nazirlər Kabinetinin və yaxud da bir başqasının verdiyi hər hansı bir fərmana görə mi? Qətiyyən mümkün deyil. Baxın, heç bir qanun
Üzr istəyirəm İqbal bəy, bunu əlavə edeyim ki, sizin sözünüzə qüvvət. Yazır Zəhrə Quliyeva ki, Xırdalanda yeni doğulmuş uşağının doğum haqqında şahadətnamə almağa gedən ataya məcbur ediblər ki, vaksin vurdur, sənədi verək, yoxsa vermirik. Axı niyə? Anlamıram. Vurdurmuram ben. İstəmirəm. Bilirsiniz mi, mən nə zaman məsuliyyət daşıyıram, bilirsiniz mi? Epidemiyalar, pandemiyalar dönəmində mənim daşıracağım məsuliyyət nədir, bilirsiniz mi? Mən əgər xəstə olub bunu yayarsamsa, yayaramsa, mən məsuliyyət daşıyıram. Mən xəstə olmuyorum ya, sənin vaksinini vurdurmuramsa, mən məsuliyyət daşıya bilmərəm, mənə məsuliyyət yükləyə bilməzsiniz. Azərbaycan Konstitusiyası, Azərbaycanın Cinayət Məcəlləsi, Azərbaycanın İnzibati Xətaları Məcəlləsi, hətta Əmək Məcəlləsi bunu qətiyyətlə rədd edir. İnsanları kütləvi surətlə məhkəməyə müraciət etməyə məcbur etməyin. Dünyanın heç bir yerində demokratik ölkə deyilən ölkələrin heç birində belə bir şeylər yoxdur. Ola da bilməz. Bu vaksin məsələsi yəni dünyada da mı belə deyil? Əsla Amerikada deyir ki, gəl sənə 100 dollar verəcəm üstündə. Git va, istəmirsən vurdurma. Həvəsləndirmə metodları var. Lakin məcburiyyət yoxdur. Heç bir yerdə. Yoxdur belə bir məcburiyyət. Niyə özünüzdən bu məcburiyyətləri yaradarsınız? Və ən başlıcası yenə deyirəm. Siz əgər Azərbaycan insanını düşünürsünüzsə, Azərbaycan səhiyyəsinin birinci vəzifəsi vaksinasiya olunmuş 5 milyon 400 min adamın bilavasitə indi neçəsi 1700 adamın neçəsi o vaksinasiya olunmuşların içərisindədir? Buyurun şərh verin. 100 minin mi içərisindədir? Yoxsa 5 milyon 400 minin mi içərisindədir? Necə ola bilər ki, bir ölkədə cəmi 100 min adam qalsın, cəmi 100 min adam qalsın vaksinasiya olunmamış və kütləvi surətdə çoxalma olsun. Hansı rəqəmlə ölçürsünüz bunu? Necə ölçürsünüz bunu? Siz rəsmi statistika verirsiniz. 5 milyon 400 min adam vaksinasiya olun. 100 min adam qalın. 5 milyon 400 min adam vaksinasiya olunmalı insanın. Yenə deyirəm, bilirsiniz bir neçə faizdir? 5 milyon 500 min adamın 2 faizi qalıb, 98 faizi hamısı vaksinasiya olundu. Olunubsa deməli yetərlidir artıq. 70 faiz deyirdilər, 80 faiz olanda cəmiyyətdə azalma baş verəcək. Biz 98 faizik. Qorxuram, birazdan 102 olacaq. Amma biz 102-103 faiz olacaq. Bunlar elə bilir ki, vergidir bu, gömrükdür, plana 102-103 faiz yerinə yetirdik. Bu elə bilirlər, Sovet dönəmində kimi qoyunun bala verməkdir. Toyğun yumurta verməkdir. Baxın, Amerikadan izləyicimiz yazır ki, Amerikadan yazıram, İqbal bəyin dediklərini təsdiqləyirəm, burada ancaq təşviq edirlər. Bəli, sən də təşviq et. Təşviq et, məcburiyyət etmə. Məcbur etmək olmaz. Bu, insan haqlarına haykırıdır, bu, Azərbaycan Konstitusiyasını pozmaqdır, bu, qanunları pozmaqdır. Kim qayıdıb deyə bilər ki, sən iş yerinə gəlmir. Sən elə mənim qədrimi bilirsən, mən hər həftənin birinci günü COVID testi verirəm. Və testimin nəticələrini sizə təqdim edirəm. Mən də pozitiv, negativ əsasən işə gələcəm ya da gəlməyəcəm. Baxın İqbal bəy, izləyicimiz maraqlı bir şey yazır. Məhəmmədəli Mustafayev deyir ki, Zahar bəy, dünən Qobu qəsəbəsinin bir saylı məktəbin həyətində 500-dən çox valideynləri bir yerə toplayıb, peyvənd olunması barədə tədbir keçirdilər. Bəs bu qədər insanı bir yerə toplayıb yığanda xəstə olmurmu? Əzizim, yenə deyirəm, bütün hər şeyi qoyuram qorağa. Azərbaycan rəsmi qaydada statistika verir, Azərbaycanın 98% əhalisi vaksinləşib. Vaksin vurdurub. Rəsmi statistikanı oxuyursunuz. Mən ona görə istədim, lütfən açın statistikanı oxuyun. Siz dediniz 5 milyon 400 min nədir? Sözün düzü siz deyəndən sonra baxdım mən ona, mən heç o rəqəmə fikir edəm. Azərbaycanın 98% rəsmi surətdə vaksin vurdurub. Kimdir xəstələnən, əziz hörmətli təbib işçilər? Xəstələnən kimdir? Niyə 1700 adam var, 12 adam da ölüb? 12 ölən adam vaksin vurdurmayan adam idi. İndi mən deyirəm, Azərbaycanda 5 milyon 500 seçicinin, yəni 18 yaşından yuxarı olan, bilirsiniz ki 18 yaşına qədər uşaqların heç biri vaksin vurdurmur. 5 milyon 500 min də 18 yaşından yuxarı Azərbaycanda 5 milyon 500 min adam var. Bunun da ən azı 1 milyona ölkə xaricindədir. Bu və ya digər şəkildə. Tanıdığımız 10 minlərlə adam var ölkə xaricində. Bəs yaxşı, artıqlar haradan alıb vurdurmuşsunuz? Ay, hörmətli, səlahiyyətli dövlət qurumlar. Qoyundan bal almırsınız, yazasınız 200 doğdu, ya 3M doğdu. Bu insandır. Vaksin vurdurmuşsunuz 98%. Ölən kim, qalan kim, artım haradan? Əgər artıbsa artım, onda lütfən bir
açıklama verin, bir izahat verin. Vurdurduğunuz vaksinin keyfiyyəti nə idi? Hardan almışdınız? O vaksin ölkə əhalisinin sağlamlığı üçün nə mənfəət verdi, nə xeyir verdi? İkinci də, hər vurulan vaksinin peyvəndi 6 aydan yuxarı ömrü yoxdur. Maraqlı bir məqamda var İqbal bəy. Siz 6 aya görə mənə niyə vaksin vurdursun? Mən vurdurmadım. Niyə məcbur edirsiniz insanı? Kim vurduracaq, gitsin vurdursun, təşviq edin, deyim sağlamlıqdır. Lakin məcburiyyətlə, ölkə vətəndaşlarının haqlarına girmək olmaz. Baxın İqbal bəy, mən özüm də rastlaşmışam. Bax, dünən bir yerdən soruşuram, deyirəm ki, falan mən vaksin vurdurmuşam və misal üçün pasportum var, COVID pasportum varsa, deyir ki, yox, yenə də harasa gedəndə test verməlisən. Yaxşı, yenə test verirəmsə, neynirəm onda mən bu vaksini? Bilirsiniz, hələ onu qoyaq ki, bu prosedur məsələlərdir. Bunun 6 ay ömrü var, bilirsiniz mi? Mən 6 ay qoyaladım, keçdim. 6 aydan sonra vurulanla vurulmayanlar arasında heç bir fərq yoxdur. Üçüncü dalga yenidən mən günümü vaksin vurdurmaqla keçirdirəm. Mən özümü qoruyaram, gigiyenik normaları qoruyaram, insanların ünsiyyəti qoruyaram, məsafəni qoruyaram və xəstələnməmin qarşısını alıram. Daha vaksin niyə vurduram? Mənbəyi və mənşəyi, o cümlədən nəticələri hələlik elmə o qədər də bəlli olmayan və hələ tərəddüd içində olan bir vaksinin insan orqanizminə bu qədər yer edilməsinə nə hacı? Bəs yaxşı, İqbal bəy, deyirsiniz ki, məcbur olmamalıdır, amma insanları da məcbur edirlər, hətta işdən çıxmaları ilə təhdid edirlər. Məhkəməyə müraciət etsin hər kəs. Məhkəməyə müraciət etsin. Məhkəmə hər bir insanın haqqını verəcək. Çünki bir adam onu qanundan, hətta fərmanları, sərəncamları, hətta qərarları belə kimsə konstitusiyadan və yaxud da qanunlardan üstün tuta bilməz. Məhkəməyə güvənə bilərik mi? Məhkəməyə güvənməsən də ən azı kütləvi olanda məcburdur qarşı tərəf. Qanunla bunu əsaslandırmaq mümkün deyil. Heç bir. Bu narkotika da öyle cibin atasan, 3 nəfər də gələ üzünə dura ki, mən də gördüm, flankəsin cibindən narkotika çıxdı. Xeyr, bu o deyil. Bu qanundur, əsaslandır görüm. Qanun bunu deyir, fərman bunu deyir. Fərman qanundan aşağıdır. Hətta Avropa Məhkəməsində, Ümumi Azərbaycanın qoşulduğu ümumi konvensiyalarda, beynəlxalq hüquq normalarının qaydaları, Azərbaycan qanunlarından ziddiyyət təşkil edəndə beynəlxalq hüquq qaydaları üstünlük təşkil edir. Ona görə də qorxmaq lazım deyil. Misal üçün, elə bax, iş yerlərinə də bağlı, bizdə də hüquqi şəxsiyik, yəni televiziya olaraq, deyirlər ki, 80% iş yerində vaksinasiya olmasa cərmələnəcək. Dostlar, Azərbaycanda 98% vaksinasiya olunub, rəsmi rəqəmə görə. Nə istəyirsiniz də? Elə bax, izləyicimiz bu dəqiqə onu yazır. Yazır ki, Azərbaycanda necə 5,5 milyon vaksin vurulub ki, 18 yaşdan aşağı olmaz. Bunun xəstəsi var, arteriyal... Azərbaycanda hamı vurdurub, eləyə xəstələnirik. Şəkəri olan var, bu necə bir şeydir? Yəni, rəqəm, mən də onu deyirəm, jurnalistika bunun üzərinə getməlidir. Necə olur ki, Azərbaycanda 5 milyon 500 min vaksin vurduran adam var? Haradan almışsınız bu rəqəmi? Və Azərbaycanda vaksin vurdurmayan qalmayıb. Onda cəmaat niyə küçələrdədir? Cəmaat niyə poliklinikalardadır? Kimi təşviq edirsiniz? Nəyin üzündə? Hamının demək pasportu var da. Baxın, Ehtiram Babayev deyir ki, məhkəmələrdə də deyirlər ki, vaksin vurdurulmasaz içəri girmək olmaz. Onlar da məcbur. Necə verəcək məhkəmə? Məhkəməyə versinlər, qoyun məhkəmə uzaqdan onlayn idarə eləsin. Mütləq vermək lazımdır. Bu, insan hüquqlarını pozmaqdır, kobud surətdə pozmaqdır. Yenə deyirəm, Azərbaycanda çox insan haqları pozulub. Hamı deyə bilər ki, Əşrəf müxtəlif dönəmlərdə insan haqları pozulub. Amma bu işlə təhdid etmək, bir yerə girişlə təhdid etmək, bu artıq sonudur hər şey. Belə şey olmaz ki. Və ikinci də yenə deyirəm, çox xahiş edirəm, jurnalistlərdən, sizlərdən Zaur bəy, araşdırın bu rəqəmi. Mütləq. Azərbaycan 5 milyon 500 min vaksin vurdurub. Kimdir? Bu küçələrdə olanlar kimlərdir? Bu poliklinikalarda olan, bu xəstəxanalarda olan vaksin növbəsinə dayananlar kimlərdir? Ay dostlar, axı sizi vurdurub qutarmışsınız hamısını. Axı sizin verdiyiniz rəqəm hamısı vurulub. Tamamilə doğru deyirsiniz, tamamilə doğru deyirsiniz. Və ikinci, niyə bu qədər ölüm var, niyə bu qədər artım var? Niyə? Araşdırın, tibbimiz araşdırsın, desin ki, vurdurdu, ay beynəlxalq aləm, amma Dünya Səhiyyə Təşkilatı, üzdür. O vaksin ki deyirdiniz vurdurduq, biz vurdurandan sonra biz də artır. Vurdurmayanda 100 nəfər idi, vurduranda 1700 nəfər. Çox maraqlıdır, bəli. Doğrudan da araşdırılması, araşdırılmasın. Bunları araşdırın. Düz deyirsiniz. Vaksin olmayanda 100 nəfər tutulurdu, indi vaksin var 1700-dən yuxarı yoluxma var. Ölüm də artıb. Ölüm də artıb 12 nəfər. Hətta vaksin ilk dəfə deyə 12 nəfər. Mən belə bu rəqəmə rast gəldim. Bəli, vaksin olmamışdan öncə bu qədər ölüm olmamışdı. Buyursunlar, cavab versinlər. Və desinlər ki, o min qoy izahat versinlər ki,
10.700 nəfər və ölən 12 nəfər vaksin vurdurmamışdı. Sən demə o 100 nəfərin, 100 min nəfərin içindəymiş. Bəli, bax bu özü çox maraqlı mövzudur ki, ölənlər arasında olan 12 nəfər vaksin vurdurmuşdu yoxsa yox?